Ukrayna silahlı qüvvələrinin Xarkov vilayətinin Kupensk-Uzlavoy qəsəbəsini işğaldan azad etməsinin görüntüləri yayılıb. Qonur bölməsinin sosial şəbəkə hesablarında paylaşdığı kadrlarda Ukraynalı döyüşçülərin zirehli döyüş texnikasının köməyi ilə hücuma keçdiyi, işğalçıların isə təlaş içində qaçdığı, meyd və yaralılarını təxliyə etməyə çalışdığı görünür. Azad edilən qəsəbənin sakinləri Ukraynalı döyüşçüləri sevinç gözyaşları ilə qarşılayıb. Дети, мои золотые дети, Боже, слава Украине, дай Бог. Героям слава. И смерть врагам.